Salam əziz müştərilərimiz, hər vaxtınız xeyirli olsun. Məşdağıda tam mərkəzdə, əsas yoldan 100 metr, 150 metr aralı məsafədə qapısına kimi asfalt yolu olan ərazidə təcili əlim yanında iki otaqlı evimiz çıxıb satışa, qiyməti 27.500 manata. Zəhmət olmasa həyəti təqdim edeyim müştərilərimizə. Qazı, suyu, işığı, bütün kommunal xəttləri var. Qapı dəyişilsə, hətta yəni həyətə bir maşın daxil ola bilər. Burada əldamı kladovka nəzərdə tutulub. Bura sanitar qovşağı. Köhnə tikili evdir. Tam mərkəzdə, ucuz qiymətə. Yəni bu fürsət ələ düşməz. Keçək evimizə. Evin girişi balaca bir dəhliz. Bura qonaq otağı nəzərdə tutulub. Evdə müəyyən əşyalar qalacaq. Keçək bura mətbəxi. Mətbəx mebeli, elektronika çıxacaq. Bura isə bir yataq otağı. Burada görünən bütün mebellər qalacaq. Evimiz təcili əlim yanında satılır, tam mərkəzdə. Bu fürsəti əldən verməyin. Sənəd bələdiyyə, qiymət 27.500 manata, real alıcı ilə razılaşmaq da olar. Siz də öz daşınmaz əmlakınızı satmaq və yaxud büdcənizə uyğun əmlak almaq istəyirsinizsə, bizimlə əlaqə saxlaya bilərsiniz. Əlaqə nömrələrimiz səhifədə qeyd olunub. Sağ olun, salamat.